Əziz ATV izləyiciləri, Azərbaycan Ağır Atletika Akademiyasında Ağır Atletika üzrə Azərbaycan Kuboku keçirilir və ilk yarış günündə xanımların, qadınların mübarizəsində artıq qalib də bəllidir. Çox maraqlı bir mübarizə getdi və sonda ilk yerin sahibi Səbinə Əzimov oldu. Səbinə artıq mənim yanımdadır, onu təbrik edirik və Səbinənin il ərzində olan çıxışlarına biz çox böyük ruh yüksəkliyinə baxdıq. İstər ölkə daxilində keçirilən yarışlar, istər də ölkə xaricində olan yarışları və mən deyərdim ki, Səbinə üçün bu ili uğurlu hesab etmək olar. Səbinə, xoş gördük, sənə də təbrik edirik. Bu ilin son yarışı kimi də dəyərləndirə bilərik bunu və Azərbaycan Kubokunda qadınlar mübarizəsində ilk yerin sahibi oldun. İlk öncə təəssüratların, yarışa hazırlığın barədə məlumat verdin. Çox sağ olun, təbrik edəsən. Yarışa çox yaxşı hazırlaşmışdım. Təşəkkür edirəm müəllimlərə ki, mənim belə yarışa hazırladılar, yarışa çıxartdılar. İl ərzində yarışa çıxdım, axırıncı bu Kosovadan gəlmişdi, orada da yaxşı yer tutmuşdum, birinci yer tutdum orada da. 3 qat Evropa çempionu aldım artıq yeni etmələr arasında. İndi də yarışda çox yaxşı iştirak elədim, çox xoşuma gəldi yarış. Tofiq Məmə təşəkkürümü bildirirəm, bütün məşqçilərə təşəkkürümü bildirirəm, kim ki mənim üstündə əziyyəti olub. Belə çox yaxşı hazırlaşmışdım yarışa. Və il ərzində mən bayaq da çıxışında bildirdim ki, yaxşı hazırlıqlarının diqqət çəkirdi, həm təlim məşq toplanışlarında da sənin necə əziyyət çəkdiyi görürdü və bu da öz bəhərəsini verdi. Necə ki, Kosovada sən bizi sevindirdin, 3 qat Avropa çempionu titoluyla və plus da ki, üstə gəldə Azərbaycan Kubokunda ölkə daxil yarışda belə uğurun. Və bir idmançı olaraq ili, 2017-ci ili, artıq bu ili də yekunlaşdırmaq üzrəyi, 2017-ci ili bir idmançı olaraq sən necə dəyərləndirirsən, necə keçdi sənin, yaxşı mı keçdi, uğurlu mu alındı bu il sənin üçün idmançı kariyerində? Çox uğurlu alındı, idmançı yarışlarıma görə çox yaxşı oldu. 2017-də Evropaya hazırlaşdım, çox uğurlu oldu, Kuboka hazırlaşdım, çox uğurlu oldu, çox yaxşı keçdi. Sağ ol, biz də sənə bir də uğurlar arzulayırıq və 2018-ci ildə də bu, necə deyərlər, sükanı belə saxlamağı tövsiyə edirik. Uğurlar, təbrik edirik bir daha. Belə, əziz ATV izləyiciləri, bizim Azərbaycan Kuboku ilə bağlı çəkilişlərimiz hələ davam edəcək. İndi görək növbətə hansı qaliblərimiz olacaq və biz də sizlərə həmin o növbəti qalibləri təqdim edəcəyik.